Kanal 13-ə müraciət edən Şəfiqə Əliyeva iddia edir ki, Bakı Dövlət Universitetini bitirdikdən sonra 50 il işləyib qənaət etdiyi, qəpik-qəpik pul yığıb aldığı evdən onu qanunsuz olaraq çıxarıblar. 2014-cü ildə 200 MTK-dan ev alıb, 90 min manata aldığı evi təmir etdirmək üçün 30 min manat xərc çəkib. 1 il 4 ay evdə yaşadıqdan sonra məhkəmə icraçısı onları məcburi şəkildə evdən çıxarıb. Səbəb kimi isə mənzilin İradə Musayevanın adını olduğunu bildirib. Şəfiqə Əliyeva iddia edir ki, İradə Musayeva qanunsuz olaraq sənədləri saxtalaşdırmaq yolu ilə onun evini əlindən alıb. Problemimiz mənzil problemidir. Mənim müraciətim prezidentimizə. Bir də Azərbaycanın savadlı, ədalətli, qanunları yaxşı bilən, qanun çərçivəsində işləyən hüquqşünaslarınadır. Oğlumuzla bərabər eyni problemdir. Mən Azərbaycan Dövlət Universitetini qurtardıqdan sonra 50 illik fəaliyyətimdən qənaətlə yığdığım pulla mənzil aldım. Mənzil aldıq, 1 il 4 aydan sonra icraçı gəlib, məni iki körpə uşaqla, biri 8 yaşında, biri 6 yaşında bayra atdı, mənim təmir edib içində yaşadığım mənzilimi verdi həkim Musayeva İradə Şöylət qızına. Musayeva İradə Şöylət qızının əlində olan məhkəmə qətnaməsi isə saxta, ədalətsiz idi. Ona görə ki, o, Yasamal rayon məhkəməsinə müraciət etmişdi. Hansı sənədlə ailəvi dost olduğu sədrin verdiyi maliyyə arayışı verilib buna 2012-ci il sentyabr ayında. Ancaq sonradan, hətta 13-cü il martın 19-unda saxta qəbz gətirib. Bu qəbzlər, bir neçə qəbz gətirib. Bu qəbzlərdə, əvvələ bu qəbzlərdən, dövlət qeydiyyatından keçməyən qəbzlərdir. Sonra qəbzlər kim tərəfindən imzalanıb? Soyadı olmayan rəhbər, ümumiyyətlə MTK-da kassir olmadığı halda soyadı olmayan kassir tərəfindən imzalanmış qəbzləri bu hakim necə qəbul elədi? Hakim görmədi mi? Maliyyə arayışı 12-ci ildə verilib, qəbzlər 13-cü ildə gəlib. Bu qəbzlə maliyyə arayışı arasında olan ziddiyyəti görən hakim nə üçün araşdırma aparmadı? Anar Rızayev mənzilə baxış keçirmədən, heç bir araşdırma aparmadan, cavabdı MTK-nı məhkəmiyə cəlb etmədən, özü istədiyi kimi qərar verib qətnamə çıxardı. O həmin qətnamə ilə də Musayeva İradə Apellyasiya Məhkəməsinə müraciət edib, Ali Məhkəməyə müraciət edib. Mən gördüyümdən belə nəticəyə gəlmişəm ki, Apellyasiya Məhkəməsi, Ali Məhkəmə heç nəyə baxmır, ancaq nə yolla olur olsun, rayon məhkəməsi tərəfindən verilmiş qətnaməni ancaq təsdiqləmək üçündür. Biz 1 il 4 aydır mənzilimizdən bayra atılmışıq. Sonra biz belə qərara gəldik ki, Ali Məhkəmənin sədrinə müraciət eləyək, təqdimat vermək üçün, plenuma çıxarılması üçün təqdimat versin. Ancaq Ali Məhkəmədə elə bir, nə tərdiyim, dilim söz tutmur deməyə gördüm ki, dəhşətə gəldim. Biz Ali Məhkəməyə yazırıq ki, biz heç bir məhkəmədə iştirak eləməmişik, heç bir bildirim almamışıq. Qəflətən icraçı tərəfindən bayra atılmışıq. Bayra atılmışıq. Ancaq Ali Məhkəmədən aldığımız cavabda Ali Məhkəmə nə yazır? İştirak tərəf kimi iştirak etdiyiniz məhkəmələrdə sizin mənafeyinizə toxunulmuyor. Ona görə də plenuma çıxartmaq üçün əsas yoxdur. Biz bir tərəfini yazırıq. Onlar bizə əks yazırlar. Bunu necə yazdı, kim yazdı? Savadsızdılar, işləməsinlər. Bu nə tər olandı, mən başa düşə bilmədim. Ali Məhkəmədən belə cavaba dəhşətə gəldim. Bəli, Ali Məhkəmədən ikinci dəfə bir də
İkinci dəfə bir də Ali Məhkəməyə müraciət elədik. Ali Məhkəmə yenə həmin şeyi yazdı. Mən ona görə prezidentə sizin vasitənizlə müraciət eləyirəm ki, prezident aparatına, prezidentə yazdığımız məktubları onlar birbaşa Ali Məhkəməyə göndərirlər. Ali Məhkəmə də öz bildiyi kimi cavab yazır. Nə üçün? Düzdür, prezidentimiz bütün şikayətlərlə məşğul ola bilməz. Onun məşğul olan şöbələri var. O şöbələr qoy, şikayətləri oxusun, ona münasib öz köməkliklərini eləsinlər. Onların paştalyon vəzifəsini daşımağına ehtiyac varmı? Həmin məktubu mən elə Ali Məhkəməyə göndərərdim. Onlar paştalyon vəzifəsi daşımasınlar. Onlara yazılan şikayətlərə öz kömək əllərini uzatsınlar. Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.